AXCP sədri Razi Nurullayev 2018-ci il prezident seçkilərində iştirak edəcəyini açıqladı. Sədr bu barədə Talk TV-yə müsahibəsində məlumat verdi. Bu televiziya ekranından istifadə edərək xalqa müraciət edirəm ki, 2018-ci seçkilərində iştirak etmək niyyətim ciddidir. Əlimdən gələni edəcəm, amma xalqı da yanımızda görmək istəyirəm ki, arzularımıza çata bilək, onların arzuladığı Azərbaycanı qura bilək. Razi Nurullayev ənənəvi müxalifətin öncəki seçkilərdə etdiyi səhvləri təkrarlamayacaqlarını və əvvəlcədən hazırlanan proqramla hərəkət edəcəklərini bildirdi. Biz bir neçə il öncədən seçkilərdə iştirak edəcəyimizi demişik, hazırlıqlar edirik və proqramımızı hazırlayırıq. Və təbii ki, mən düşünürəm ki, bizim xalqa olan istimarıcımız, sifarişlər, demək ki, proqramlarımız, mesajlarımız, nəyi necə edəcəyik, bizim yapıdan fərqliliyimiz necə olacaq, indiki prezidentdən fərqimiz nə olacaq, hansı addımlar atmaq niyyətindəyik və hansı nəticələrə gəlib çıxacaq, bunları aydın şəkildə xalqa çatdıra biləcəyik. AXCP seçkilərdə istər vahid namizədi müəyyən edilməsi, istərsə də proqramın hazırlanmasında digər müxalifət partiyaları ilə əməkdaşlığa hazırdır. Amma partiyanın bununla bağlı şərtləri də var. İlk şərtimiz ondan ibarətdir ki, seçkidə irəli sürülən namizədlər xalqdan səs almaq imkanına malik olmalıdırlar və onlar kifayət qədər səmərəli təkliflərlə öz namizədliklərini irəli sürməlidirlər. Keçmişdə namizəd olmuş, uğur qazana bilməmiş, xalqın gözündən düşmüş, gələcəyi bəlli olmayan, proqramı bəlli olmayan insanların da seçkilərdə namizədliyinə dəstək təbii ki, verə bilmərik. Araz Xan, Fuad Sadıqov, Talk TV.